soruşun da. Ha, efirdəsiz. Deyirəm, efirdəsiz, danışın. Səsini alın, televizor neydi? Hə, səsini alın, televizorunuzun, siz görməyəcəksiniz, 3 dəqiqə gecikməklə gedir efirə. Danışın, buyurun. Alo. Deyirəm, danışın, efirdəsiniz Rəhimə xanım. Danışıram. Salam, studiya salam deyirəm. Aha. Yəni ki, mən oturan qonaqlara da hörmətimi bildirirəm, tamaşaçılara da hörmətimi bildirirəm. Sadəcə mən tamam gözləmirdim ki, bu mövzu üzrə burada müzakirə olunacaq. Mən müğənni kimi ona dəvət olunduğunu bilirdim. Amma indi bu mövzu açılıbsa, mənə çox maraqlıdır. Bu oturan insanların, bu yəni ki, oradakı müşahidəçi deyirlər, ekspert deyirlər, onlar oturanların qınaq mövzusu, başqa bir mövzuları yoxdur. Deyəm, bütün show biznes Yaşar Nuri'nin qızının üzərində